Verilişin sponsorları: Ruski Vkus, Karella boyaları, Ela tumları, Smart ayakkabı temizleyicileri. Ha. Polislər şoşunu burada nə vaxt çıxacaqlar, nə vaxt buraxacaqlar? Nə bilim nə vaxt çıxacaq, nə bilim sən də elə suallar verirsən ki, bir tərəfdən düzdür, yaxşı oldu ki, bu girdi bura, ikinci tərəfdən də baxma da, indi xal oğludur. Elə yaxşı oldu, düz deyirsən, qoy ağlı başına gəlsin. Bir də ki, sən o boyda Şəmi müəllim, Şəmi müəllim, düz elə o boyda, bölmədə sən bir dənə tanışın yoxdur. Ey, nə inirəm mən burdan tanışaq saqqal? Necə nə inirəm? Gel izaz al, girim içəri, oğlum necə döyürlər, çəkim, qoyaq YouTube-a gülək. Ha, kimə, şöşmü? Ha, ha. Ey, sən elə qorx ki, şöşə orada cəhamatı döymür, git git danışma. Ey, Səmi, eşsən? Beynimi xarab eləmək gəlsin çıxaq gəlir, şöş kimdə mən ona görə oturmuşam. Bəli, bəli, şöş mənim xalam oğludur. Gör bir yerlər tanıyanlar mən. Salam, ha. Ha, bu nə mənim başıma sıxsan, ha sən? Şöşdən sən. Çox heyf ki, səni bıraxdılar. Çox heyf. Yətər oldu, nə qədər? Yətər olacaq, salıflar, dörd nəfər düşüb üstümə, mənim də əlim qandallı. Biri o yandan, biri bu yandan, axırda nervləndim, qandalı qırdım, dedim nədir? Yalan deyil. Bir-bir gəlin pişik kimi yəm. Yalan deyil, qandalı qırmaq olar. Telefonunuzda çəkmirlər. Yox, nə telefon? Adımı sanmaz var, adınız ha? Yox, şöşəl oğlan döyür. Ağlın başına gəldim indi. Sən xal oğlu döysən, başa bələsən. Əzab oldu sənə, əzab oldu. Şoşu, içəridə səndə necə oldu? Hələ nə sual verir, cavab verirdin? Yoxsa incitdilər bir etsənə? Bir danış da görəm. Nə ki, suallar verirsən, içəri nətər olacaq? Dörd dənə kraskasız divardır, bir dənə də sarılan püşka. İçəridə qışqırardım, sonra da durmuşum. Tabii, səsini işlərdi, eləyərdik, Bu qədər hələ ağırlanmıyor. Ora içəridir, ora xata, dayqa. Orada istəyirsən qışqır, istəyirsən bağır. Oradan səs boylara heç vaxt çıxmır. Futbol ya çıxmır, kişkilərdir heç olmasa, özün öz səsi yeşilərdir. Yaxşı. Kim verməyin ona, bu həm də yalancıdır. Mənə də nə söz vermişdin, nə oldu? Dedin ki, üstündə axsaqqalın şəkli olan bahalı nərd gətirəcəm. Hanı nərd, nə oldu nərd? Sıfırsan sifatla, yalancı. Axsaqqal adamsan, hərəkətlərinə fikir ver, tüfü müfü nədir? İçəridə adamın bu söhbət üstə abasına baş eləyib ağzından çıxan tüfünü ona yedizdirərlər, axsaqqal adamsan, yerini bilə. Giz-giz şeylər danışır, arada abasına baş eləyib, 15 dəqiqə bölmədə oturmuşsan, öz belə fars eləmiş 70 illik zəkdir. Yenə tüfürsən sifatla. Dəli düzdür, düzdür, 15 dəqiqə şey yatıb içəridə, görəm belə, bəlkə azadı verdilər sənə, bilməmişsin. Adı orada mən verim. Yalan nərdim ver, gel, gel. İstikat, istikat. Ne olur, Nərdim istəyirəm, mən nərdim istəyirəm. İş verəm, nə? Oğlum, səssiz götürüb aləmə. Düz deyədi, 15 dəqiqə. Heç olmasa pəncərələri bağlayın, bura holdingdir, kişi, bura holdingdir, ferma 4. Şəmi, sən də qabaq ferm olub da burayı. Edib, qabaqlar olub da, indi zato holding da kişi. O boyda şirkətdir. Mən burada hər şey istəyirəm ki, səliqəli olsun, səhmənli olsun, sambollu olsun. Altda ofis var, yuxarıda ofis var, böyük-böyük şirkətlərdir. Mənə lazım da kimsə məni görəndə desin ki, Şəmi, sənin işçilərini orada özlərini apara bilmirlər. Oturub burada bütün günü giz-giz. Dava salırsınız, səs güc salırsınız, nə bilim, yerə nələr atırsınız burdan? Qarpız qabığı, nə bilim, klok, mulok. O yayda oğlum, indi qarpız var, yayda atmışıq, indi gəlib deyirlər. Yalan, yalandan deyirlər. Nəzik kendi kim çəkir burada aramızda? Kim çəkir? De, bu, bu. Mən nəzik, mən dodağım. Sən pomada vurursan dodağına. Ha? Pomadalı nəzik kendi kim atır həyətə? Bu eləyir. Bacam bir gün onu. Bacam. Tutsun bu tədə kim kimdir? Co, indi istəyirəm hamının üzündə bir təbəssüm yaransın. Hamın bir təbəssüm, ha, iş gedir. İstəyirəm sizi bizim yeni işimizlə, holdingimizin yeni uğurları ilə sizi tanış eləyim. İlk növbədə istərdim, bax bu, menyularla tanış olasınız. Bax, bu nə daha şəmin? Buyurlar olsun. Hələ bir menyu götürsün. Bugündən etibarən... Hələ bir dənə də. Bəli. Bugündən etibarən, Şişi Company Məhdud Məsuliyyətli Cəmiyyəti LTD Plaza artıq yeni bir işə başlayıb. Bu işin də mahiyyəti nədən ibarətdir? Bizim yeni şirkətimizin adı, deməli, Ahirət Klubdur. Ahirət Klub yaşların səviyyəli şəkildə təşkil deməkdir. Biz, təbii ki, bizim konkurentlərimiz var, bizim burada rəqabət böyük olacaq, amma mən istəyirəm ki, peçatın qoyum və Azərbaycanda Yedinka yaşların təşkili xidmətini öz üzərimə götürüm və yeniliklər eləyim. İndi Şəmi, yaş, bax, bunları eləmişsən deyirsən, bəs bizim fərqimiz obrislərdən nə ilə olacaq? Obrislər indi haradasa güya indi yeniliklər eləyiklər də, nə bilim, konsaniyer qoyurlar yaşlarda, nə bilim, biri tuvalet gətirir, düzür qoşur, biri nə bilim, orada menyular eləyir, zürəbəzür, neçə manatlıq, nə bilim, ülə kəbaq verirlər, amma bizim şirkət artıq yeni bir
kreativ üsula əl atıb. Biz yaslardan ağ ayrılacağıq. Biz menülərin tanış olunda, yəni menülərin tanış. Bəli, bizim palatkalarımızda yeniliklər ondan ibarət olacaq ki, bizim Wi-Fi-miz olacaq. Bəli, bütün palatka boyu özdə parolsuz, şifrəsiz Wi-Fi-miz olacaq. Daha sonra hər masada hər kəs üçün ayrıca planşetlərimiz olacaq. Planşetlər də nə üçündür? Siz sual verirsiniz, nə üçündür? Nə üçün? Ay sağ. Mollalar darıxdırıcı söhbətlər eləyəndə oradan istənilən şəxs planşetə internetə girə bilər, oyunlar oynaya bilər. Məsəl üçün yeni oyunlar Need for Speed kimi, ondan sonra Ferma kimi oyunlar yazdırmışıq. O var, qoyun quzu. Bəli, bəli, yeni oyunlar yazdırmışıq. İstənilən şəxs girə bilər ora. Daha sonra yeniliklərə bir baxın siz. Mollanın arxasında indi çox adam xalça eləyir, üstünə pambıqla yazdırır, amma Şəmlin şirkəti olduğu üçün mən daha bir yeniliyə imza attım. Bu da nədən ibarətdir bu yenilik? LED monitorlar quraşdırılacaq yaslarda. Anlar sana Şəmlin. Bəli, mərhumun şəkillərindən ibarət love storylər gedəcək halda, ondan sonra müxtəlif fotokollajlar olacaq. Aqsaqqal yaslı. Ağzına gələn danışırsan aqsaqqal, bəs qutar da. Show proqram nədir? Mən burada yaxşı. Aldı, monitor zat. O boydan qar yağ yeməyə. Aqsaqqal. Show dedim, pis yanında. Daha sonra isə bizim yasların daha bir yeniliyi ondan ibarətdir ki, istənilən şəxs bəli, ilkin ödənişsiz, faizsiz kreditlə yasları təşkil edəcək. Bəli, super, super. Bəli, adam laf ölmək istəyir. Adamın, mən yox, indi kim sənə? İnşallah, aqsaqqal. Adamın sənə nə yaxşı? Çox ölümünə söhbət. Eşdirsən, stalış misalat, bir də bir pors aş verərsən mənə. Hə, yaxşı, dizini danışma, şöşü. Bu bizim vizitkalarımızdır, götür, yarısını verəm sənə. Mənə, mənə, mənə. Biraz sənə, biraz sənə, fəlakət, sən də götür. Gəl də paylayarsan. Biz getdik klient yığmağa. İndi dostlardan tanışlara bu vizitkaları paylayıb. Reklam işindən məşğul ola. Səmi, o bayaq aş dedim ha, o aş qalsın, qreçka verərsən mənə. Hiç danışma, gəl. Ölümünə söhbətdir ya, vay, vay, vay. Mənim xoşuma gəldi. Şəmi müəllim, çox sağ olun ki, mənə zəng vurdu, çağırdı bugünkü görüşə. Bəli, sağ olun. Sizə mən təşəkkürüm var. İndi xoşluqla mən pulumu verin, çıxım gedin. Hə, bugün indi pul başladı. Sənə nə qədər borcumuz var? 500 min maat. Bu 500 mindir də, bu 600 mindir, 700 mindir, 800 min. 500 mindir də verəcəyik də buna, niyə xırdaçılıqlar edirsən sən? Bu mənim əlimdə öləcək. Şəyə qurban olun, vermirsiniz axı. Mən sizə gül kimi orqanları qoymuşam, düzdür, maşallah, maşallah, bıq kimi. Hə. Xoşluqla verin də. Gələ gedəm çıxam əzbəyəb körpüsünün üstünə. Bir qulaq as, bir qulaq as, bir söhbətə də gör nə deyirəm də, bay. Ay qılmam. Hə. Biz şöşünlə bir yerdə, yəni bizim şirkət, Ahirət Klub adlı yasların xüsusi təşkili bir servisini yaratmışıq. Buyur. Ay sağ ol. Yəni yaslar zatlar təşkilində özdə. Hə. Mən bildiyimə görə sənin o xəstəxananla üzbəyüz qəbristanlığın 90%-ni sən doldurubsan. Mən doldurmuşam. Yox, mən doldurmuşam, nə mənada? Mən nə qayla bilərəm sənə qurban olum. Mən də öləm sənsən. 38 dərəcə qızdırma ilə gəlir mənim üstümə ki, qılman sənə qurban olum, ölürəm mənə yerdən götür. 38 ilə gələnə mən nə qayla bilərəm, hə? Sən döysən mənəm, dinən də. Nə qayla bilərəm? Nə qayla bilərəm? Ay, biz deyil onu deyirik də, ay qılman doktor, indi işdir, işarətdir. Sizin xəstələrdən hansı öldü? Sıraz götürürsən, bizə zəng eləyirsən, bizim kampaniya onun yas mərasimini həyətə keçirir. Oradan əllər deyə, sən də qazanırsan, biz də. Həm də borclardan silirik, fisoda çıxdı, getirir. Nə istəyirsən? Onda mənim sizlə bir də şərtim var. Mən bir də bu yaxınlarda bir də əlimdə ölürük. O qoyublar mənim boynuma. Qoyublar boynuma ki, o yası. O yası verin, sağlam ol. O yası verin, o 500 mindən 5-10 maaş çıxaram da sizə. Yaxşı yapma işlədim. Sən nə tər həkimsən, sən bu cəhamata nə ayırırsan, nə inirsən? Sənin 10 dənə xəstəndən 9-u ölür. Bu nə tər olaraq? Mənim burada heç nə yoxdur. Nə tər heç nə yoxdur, cəhamatı qırırsan. Yoxdur burada heç nə. Əhali azalır, xəbərin var. Deyəm də nə? Keçən dəfə bir qız gəlib Şəmi, mənim yanma. Bırım var, bu boyda. Belə-belə eləyir burnu. Ağzını açanda mədəsi görsən. Vay, vay, vay. Başda bir dəyə tük yoxdur. Məndən 5 metr keçəldi. Nə gündə? Nəyə qayıdıb ki, qılmaz? Nəyə qurban olum, ərim nəyə xəyanət edir, nəyə biyaz əl gəzdir. Ha, ərim. Nəfər yəni əl gəzdir? Əl gəzdir deyə, remont eləmə. Figuram olsun, də gül, hə. Mı saldım içəri, başladım ma əl gəzdirməyə. Ma bir dəyə dodaq qoymuşam silikon, bax belə. Dodaqlar belə. Qızlar İnstagramda zatda belə şəkillər zat çəkdirmirlər onlar. Şəkil belə verirəm. Mı boyda dodaqlar qoymuşam. Yapışdın ha. Qoparmış. Ay, o silikon. Silikon. Vay. Şəmi, ma bir də sinə qoymuşam da. Belə belə. Belə belə gəlir.
pavorotu dönende sine özünden qabaq gedir. Ha, həvəsə zada düşərsən deyən görəyə. Hə, o deyirəm, hə. Figura süper Şəmin. Adam arvadından boşanıb mü almaq istəyir. O dərəcə nətər adam. Sən can ki, mü mənim yanımdan çıxar, yolla gedəndə ər elə bilər ki, başqası deyə, müa bir də siqnal, gəl otur, səni aparım öyə. Mü otuzurub öyə aparanda görər kim? Kim? Valla mün arvadıdır bu. Vay. Götürər barda çoxdan balta, bu üçdən yerə bölər. Nə danışır? Vay, vay. Yası qoyublar mənim boynuma. Ki mün yası sən ver, səhə görə sən mün belə eləməsiydin, o belə o məhv eləməz. İndi mənim bağa verir. Onda gəb el eləyək, qılmaq. Mənim talihim azınacaqlıdır. Gəb el eləyək. Sən gedirsən bizim o yeni yaratdığımız Şişi Holding Məhdud Məsuliyyətli Cəmiyyəti Company LTD Plaza'ya. Ay. Yəni bizim ofisə gedirsən də ora. Hə, nə deyirəm ofisə də. Fəlakət bizim marketinq müdürümüzdür. Bu fəlakət o git. O ha. Hə. Yaxşı. Yaxınlaşırsan ona, bütün sifarişlərini verirsən, hər bir şeyini yazır, eləyir. Sənin özdəki bax vizitkanı da verim. Ala, bu da vizitka. İşte birden de nese oldu, buna oxşar bir şeyler zatlar oldu. Zəng elirsən, senin borcunu oradan silirik, işləyirik də. İşləyirik də qardaş. Yaxşı, işləyirik, əl-əliyə də onda mənim. Vay, rəhmətə gedən olan kimi zəng elə bizə. Mən gözü, çaydan zətdim, bir şey yiyərdim. Get, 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 söhbətim var, get. Mən 500 min dolarım nə oldu? Yaxşı, bildim də, bildim. Bildim də, mən, bildim də, mən pulumuz. Ay, salam mələkü, salam mələkü. Ər kimləri görürük, avtoş qardaşlara eşq olsun. Eşq olsun, eşq olsun. Fəxirlərimizsiz siz hamınız, inanırım. Bax, hər dəfə YouTube-da sizə baxanda, YouTube-da sizin o haqqalarınıza, zadınıza baxanda deyirəm köşü, bax gör maşını nətər sürürlər, bax gör necə səliqəli sürürlər, necə qəşəng sürürlər. Oğul deyil bunlar, oğul. Avtoş qardaşlar, sağlığınıza Şəmi ilə Şöşü Ahirət Klub adlı yeni yas mərasim məclisi açmışıq. İndi özünüz bilirsiniz də yaxın dostlara, tanışlara vizitkalarımızdan veririk. Payla Şöşü, payla. Yəni işdir, işarətdir. Birdən iki təkər qaldırmaq istəsəniz, gördünüz ki, yox, iki təkər yox, dörd təkər qalxıb göydəsiniz. Yaxın qohum, əqrəbə, dost, tanış, kimlərəsə vizitkanı ötürürsünüz, biz gəlirik. Sizin yas mərasiminizi nə tər lazımdır, belə full yerinə yetiririk. Özdə bizim Ahirət Klubun xüsusi bir kampaniyası var bizim avtoş qardaşlarımız üçün. Bizim klubda yas mərasimini keçirən avtoşun qəbrini biz xüsusi olaraq, yəni digər qəbirlərdən fərqləndiririk, dörd barmaq qaldırırıq göyə. Belə qəşəng görünsün də, qıraqdan süper görünsün. Ondan sonra bizim hələ xidmətlərimiz çoxdur. Hələ dörd barmaq nədir? Şəmi ilə Şöşünün adından 07-nin iki təkərinin qaldırılmasının şəkili biz tərəfdən hədiyə. Bəli, hələ bonusumuz da var. Bonus, bonus, nə bonus? Deməli, qəbrin yan yörəsini 30 manatlıq kitayski ksenon faralarından gecələr işıqlandırılması biz tərəfindən sizlərə hədiyə olaraq. Yəni, bax belə. Bundan artıq nə istəyirsiniz? Bundan artıq nə lazımdır sizə? Hələ plus bir dəndə bir şey, indi siz qardaşsınızdana yaxınıq. Əgər nağd ödəmə imkanı olmasa, onu bölərik, kreditlə də həll edərik. Siz narahat olmayın. Yaxşı? İndi yerdən sizi kim götürsə, bizə bir dənə zəng gəlir. Salamat qalın, ehtiyatlı olun. Sağ olun. Özünüzə yaxşı baxın. Yavaş sürün ki, heç nədə olmaz. Gəl, köşü, gəl, hələ gedəsi yerlərimiz var, gəl. Ana, Aki, ana gəl köməklə də yığaq bunları sırayla da. Oturub dün gün telefon qurtdalan özü. Şirin. Məhsəhətdə kraskalarına nə var? Hə? Buna sual dana məhsəhətdir. Karelladan başqa nə məhsəhət ola bilər? Gəlin sənə kraska verin, bayaq da Şoşu gəldi apardı. Daşıyı deyin, cəmaat daşıyı, qırğını bu kraskalar. Şoşu buradan alıb onu. Hə, bayaq. Hə, gedib məni bir avrilib, məktəb qalmayıb, divar qalmayıb, hər yerdə götürüb mənim saytımı yazıb. İndi mən də təzdəndən kraski ilə götürüb gedib onu avrat misiləcəm. Yaxşı yazıb, yaxşı Ay, Bilan, ay, Bilan. Gör kimlərin konsertinə gəlir. Bilana baxın. Ay, Bilan. Verilişin sponsoru Karella Boyaları. Aksaqqal, aksaqqal. Rus dilində bilirsən. Ha, Rusiya nömrəsidir. Götür, gör, nə deyir, zaxaz var. Alo. Da. Здравствуйте. Da. Yes, yes. Все сорти колбасы есть. Yes,
Servelat yes, Ukranski yes, Zakaznaya yes, Akhotnitsi, Doktorski, Lubitelski, Lüboy Vitka... Yes, Sasiska Toji yes. Selskaya, Selskaya. Selskaya yes. Ruski vkus. Da, so özümüz Sami Tuda sattırılma. Da, da, ya izmine yes. Kalk lan zavut. Gala. Otur priyakla gala. Kanalı çetir. Var önlü Doktorski kalmasın. Da kalmasa kalmaz. Da gala. Gala, uvas WhatsApp yes, WhatsApp. Da. Da. Sasis kalan, sasis kalan. Da. У меня Porsche есть. Да. Да. Я позвоню, напишу, я сам напишу. До свидания, Галя. Целую. Ха. Надо я расскажу. Коробный заказ вар. Колбасалар жедир Москвыя. Әле барча үстінде банда жетсін. Колбаса. Русский вкус. Верлишин спонсора. Русский вкус. Tedarik görürüm, al ver eliyem. Gaz, fındık, onları katıştırırsan balla, vurursan bedene. Olursan 11. sınıf kağı. Ha! Aksakal, ha! Sen, el çehmedin de bu gozdan fındıklar. Ne seversin bak, sen mi sanerseniz? Aksakal, ha! Bak bu, el atımlarını görürsen. Ha! Bak, ben de almışam. Felaket bunun içinden maşını dur, kalarım var. Maşın? Ay he, içinden bir senden hap çıkıyor. Rüşka, klamaski, karadelmik, toz soğan, ayet, el sabi. Benim de. Ay ikisini götürüz. Ya, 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 ya. Benim. Çile de ne götürüz. Çıkma. Verilişin sponsoru Ela Tumları. Felaket müəllim. Bəli, bəli, eşitdim, hə. Felaket müəllim, nətərdir? Yaxşı, geç sonra gələrsən, yerin, yerin. Hə, o demirə, ne deyəm, nətərsən, vəziyyətin nətərdir, salam edin. Mən nə bilim nətərsən, öldürmüsən, sənə giz-giz suallar versən bana. Hə, mənim ləhçəmdə deyirəm, nətərsən, nətərdir? Yaxşıyam, yaxşıyam, geç sonra gələrsən, yerin. Hə, mığla mən nətər danışdım. Hə, mən Şəmi müəllim göndər bir. Giş sən Şəhəm müəllim göndərib, mənim yanıma nə gəlmişsən? Giş sən başı çatmır səni. Beynini xarab etsin, iş görürəm burada görürəm. Sən yanıma göndərib, de qılman doktoram, nəyə göndərib sən yanıma? Hə, mənim yanıma, hə, oxdan, oxdan. Ay, çoğul, bunu dinləndə bir saatdir, mənə... Nətərdir? Nətərdir? Yaxşıdır, yaxşı. Yaxşı olasın. Mənə bax, mənə göndərib sənin yanıma ki, səndə yas menyular var. Hə, yasa görə yarım, sən xeyirli olsun. Seçdi sən məni. Nə ilə tanışsın? Bizdə yaslar var, yaslar var, üç tür yaslarımız var. Bax, 10 manatlıq da menyumuz var. 10 manatlıq. 50 manatlıq da menyumuz var. Gözəl. Bir də 100 manatlıq menyumuz var. 100 manat. 3 dənə menyumuz var. Bu qiymətə yas olar? Yox, yox, yox. Ölmək, yaşamaqdan baha başı gəlirmi? Hə, o da düzdür. Mən bu neyirəm, mənim ölüm ölüm, mənim çıxarım çıxır. Sən mənə biraz o qiymətləri biraz aşağı olan, 50 manatı deyirəm mən. 50 manatlıq deyim də, sən. Bax, 50 manatda eşitsən, qılman doktor. Sezar salatıdır. Eşitsən, pizzadır. Sonra lahmacundur, pidedir. Hə, sonra şarmadır. Bir də fişmaşka, fişmaşkadır. Fişmaşka. Ha, fişmaq. Hə, fişmaqdır. Fişmaq deyə o. Bu 50 manatlıq menyu aiddi bizdə. Yaxşı. Hə, 50 manatlıq. Ay, yox, mən burada peyna şov eləməyəcəm, sənin başıma dönüm. Peyna şov deyir bu. Bu mənim ölüm ölüm. Sən mənə biraz o başqa menyu olan deyən. Hansı deyir, 100 manatlıq deyən mənə, 100 manatlıq. O bayaq peyna şov deyirdin, ha, bəli. Hə, yox, yaz sat palçıq olacaq, palatkanın palçıq, o alınan köfət deyil. Qoy sən 100 manatlıq menyu deyim, eşitsən mən. 100 manatlıq menyumuz lap əladır, bax, mənim xoşuma gələn 100 manatlıq menyudur. İnşallah gələcək özümə də fikirləşmişəm, 100 manatlıq menyu eləyim. Afşatlar bax, mini yubkada olur, qızlar olur da, hamısı mini yubkada qızlar olur, afşatlar, hə. Sonra deməli bu, xaricdən gələn qonaqlarımız üçün qəlyan eləyirik. Greyfurtda, almada, ananasda, hamısını deyək, tütünün zadını artıq eləyirik. Yəni, bunu qonaqlar üçün eləyirik. Hə, hə. Sonra çayın əvəzində mojito verdik. Sonra görür, nə yazmışdıq bura. Şeyin əvəzində, nədir, halvanın əvəzində marojna verdik. Hə, dolğa zad vermirik, dolğanı yığışdırmışıq, onun əvəzində elə bir ki, həci pivəsi verdik. Hə, nol həci pivəsi verdik. Mən bu qədər şey istəmirəm, istəmirəm. Dolğanın əvəzində cheeseburger verdik, aşın əvəzində sushi verdik. Da nə istəsən, 100 manatın içində nə isə öl öldüyün yerdə də. Amma mən belə istəmirəm, hə? Amma mən belə istəmirəm, amma səfir qəbul eləmirəm, ey xaricdə. Səfir qəbul eləmirəm. Səfir qəbul eləmirəm, mən bilirsən nə tərsisiyəm. Hə, nə tərsisən? Mən istəyirəm biraz ucuz olsun. Hə, biraz oradan 5-10 manat yığım, bir gəl maşından, zətdən göy niva alım, sürüm də özüm üçün. Hə, pul yığım, biraz pul yığım, həm də hörmətli meyin. Göy niva istəsən, girsən, get maşın bazarına. Nə mən beynimi xarab edib gəlmişəm. Görsən burada yastan neymi alı ilə məşğul olam. Hə, maşın almıram, ey səndən. Deyirəm, nəyə biraz ucuz menyu deyən ki, 5-10 manatım qalsın, maşın
alım. Nə deməndə başa düşmə. 10 manatlıq menyumuz var da qəşəng. Va denən 10 manat. Səhərdən məni danışdırsan 100 manat 50 manat. Denən 10 manatlıq menyusun beynimi xarab edir. Denən 10 manatlıq gün menyumuz var. Qəşəng saralmış göyərtilərimiz var. 5 dənə saralmış göyərtilərimiz. 4-5 yaşlı yola verdik hələ ki qalır da saralmış göyərtilər var. Pendirimiz var orada, qəşəng pendir var. Bir də orada nə vardı? Bir də boranıdır, boranı veririk. Hə, boranı verdik, 10 manatlıq pendirdir. İkra da ikra veririk. İkra yəni bax xoşuma gəlir. Badımdan ikrası veririk, badımdan ikrası. Onu əvvəl oxumadım. Badımdan ikrası. Hə. Bir də işdən bu 10 manatlıq menyunun üstündə bonus var da. Elə bil ki o palatkanı biz qıraqların cırmışıq ki. Hə. Gün vursun da, qıraqdan gün vursun. Keşik, keşik, keşik. Hə, eksklusiv doğum deyilər. Eybi yox, mən 10 manatlıq istəyirəm. Amma bir şey var ki, çörəyi özünüz gətirərsiniz. Çörək yoxdur bizdə. 10 manatlıq yerində çörək yoxdur. Yaxşı, molla zaten yaxşı deyilsin. Molla var, mollamız var, yaxşı mollamız var. Meyxana deyəndə indi 5 artılıqdır, gəl mollamız. Hələ mən meyxana deyəndə nə edirəm, başqası yoxdur. Başqa var, başqa reper deyən var, o tez-tez deyir, başa düşmür. Yox, yox, hələ meyxana deyən. Hə, meyxana deyən. 10 manatlıq yaxşıdır, deyir görüm nə çıxardıram oradan, bir dəyəm. Nə çıxardasan, 10 manatlıqda nə var, nə çıxardasan. Bəlkə əlavə orada çıxarışları olur. Baba mən sənə deyim baba bu turpu çıxart ya burdan. Yox, tut dəlisən turbara çıxart. Qapalı yerdir, turpu çıxart. Hə, turpu çıxart. Hə, tut yaxşı çıxıb çöldə yeyib gələrlər. Yox. Yox, çöldə yeyib olsa içəri girəcək də bu. Hə, içəri girəcək, yoxsa turpu çıxart. Çıxartdın. Sür. Yox, yaxşıdır baba bunlar. Mən getdim. Sən beh verərsən də Şəmiyə beh verər. Mən Şəmiyə verərəm. Getdim. O olmadı məcəyə yaz. Yaxşı. Getdim. Sağ ol. Yaxşı. İşiniz avan olsun. İşdir birdən işiniz avan olmasa nəsə də bir olur da indi həyatdır. Bədbəxt hadisədir. Ondan sonra nəsə bir başınıza bir iş gəlib eləsə biz köşü ilə bir yerdə yeni xidmət açmışıq. Axirət klub yastarın təşkili xidmətidir. Biz burada yüksək səviyyədə biri var VIP. Biri var VIP-nin VIP-si, başa düşürsən. Biz elə cür yastar təşkil edirik ki, yəni Azərbaycanda bizə rəqabət aparacaq şirkət yoxdur. Yox, analoğu olmayan bir şirkətdir bu. Bəli. Biz elə menyular təklif edirik ki, burada ən bahalı Şadlıq Sarayında isə elə menyular yoxdur. Başa dülləsi, tikəsi, bastırması, bax, şoşu dünənləri ovdan gəlib, föl dovşanı, ayısı, bildirçini, hər bir şey veririk, biz hər bir şey veririk. İndi baxıram, görürəm, kaskasız işləyirsiniz. Birdən də nəsə bir gəldi, düşdü, nəsə bir oldu. Hə. Siz bizim şirkətə müraciət edə bilərsiniz. Necə lazımdır? Necə lazımdır? Biz sizin qulluğunuzda hazırıq. İşdə birdən bax gördünüz ki, nəsə bir bədbəxt hadisə, nəsə kranın altında gəlirsiniz. Orda, burada olmadı. Heç rahat olmayın, ürəyinizi buz kimi saxlayın. Çünki bəli. Axirət klub adlı yeni bir şirkət var. Biz varıq. Sizin qulluğunuzda hazır olanlar var. Mən istəyirəm ki, bizim vizitkalarımızı paylayım sizə. Buyurun, buyurun, buyurun. Bax, bunu da bəyəx biz oradan gələndə üçlük taxtanın üstündə yuxarıda bir dənə axsaqqal bu remensiz, zatsız, strafukasız orada beton tökürdü. Ona verin, ona şəxsən Şəmiş Şoşu Axirət Klub Mərasim Evşallıq tərəfindən 80% endirim eləyəcək. Yəni bu asobona çatdıraq. Narahat olmayın. Onlarda verin yaxın kiməsə. İndi olmadı elə oldu, belə qoy çatdırsın, biz gələk. Düz yerindən götürürük, son mənzilə kimi hamısını biz təşkil edirik. Bəli, özdə kredit də var ha, yəni unutma. Bəli, pol yadımdan yıxılır, ürəklə yıxılır. Ürəklə, daş gəlir qaçma, diyan daşına. Bax, fəlakət. Bu gün yaxdır. Yasa yığışmışsın. Biləm də nə xəbərim var, yaxdır. Hamının görsən nastroyensi yaxşıdır. Mənim də nastroyenim yaxşıdır. Xahiş edirəm. Bax, mən gizgiz şeylərlə sözümün arasında elə şeylər eləmə. Yaxşı, söz danışıram. Sözümü kəsmə. Asaqqa, sən canım, o səhərdən soruşmaq istəyirəm. Bu düz söhbətdir ki, bu mərhumə sənin qohumun olur. Ha, yox, gizgiz danışma. Sayədə. Yaxşı. Narahat olma, mən sənə mane olan deyirəm, narahat olma. Yaxşı, yaxşı. Yasa elə bilsən, aqsaqqal kimi apar, mərhum kimi. Bildim, bildim. Sən sakit ol, mən danışım. Mənim səsim çıxır, narahat olmadan, başla. Salam, əziz məclis əhli. Bu günləri Səma bacımızın yas mərasimində yığışmışıq. Mən bu məclisin bir mollası kimi, aqsaqqalı kimi, əvvəlcə məsləhət gördüm ki, arvatlardan kişilərin mağarı eyni olsun. Ala, mənim çayımı verdim, öldüm ki, dayı. Ona lazımdır, mənə. Mən bir aqsaqqal kimi dedim ki, kişilərlə arvadların mağarı eyni olsun.
Həm adam çox olardı, həm mehribançılıq olardı. Arvatlı kişini bir-birimizə qaynayıb qarışardı. Mən istəyirdim ki, elə olsun. Amma məni bu Əmirzan kəndində çəkdilər qırağat ilə. Dedilər ki, ağzıma gələni danışma, öz başınalıq eləmə, elə şey olmur. Mən də qoxmuram ha. Mən də prosta öz başına döyürəm, ona görə belə şey eləmirəm. Həm də qohumdur da, narahatçılıq olar, qohumdur. Bəli, məclis davam eləyir. Bax şəkildə gördüyünüz səmanın şəkli sizi aldatmasın. O heç də elə qız deyildi. İndi bilirəm, hamınız ürəyinizdə fantaziyalar qurursunuz. Şəkilə baxıb, ürəyinizdə xəyallar fikirləşirsiniz. Bəziləriniz fikirləşirsiniz ki, çox heyf ki, mən onu sağlığında tanımamışam. Sözün düzü, mən də elə onun şəklini birinci dəfə görəndə çox heysləndim ki, mən onu sağlığında tanımamışam. Üzr istəyirəm. Bəli. Gəl, burada karabukalara gətirib onları arı qoydum. Saat heç kimə demə, mənim bagajlıqa maşına. Qara, arı. Bəli, gəl. Bəli. Gətir. Ha, bu qızın şəkli sizi aldatmasın. O şəkildə başqa cür düşüb, özünün ürəyi başqa cür idi. Çox heyf, biz onu tanımamışıq. Aqsaqqal nətərdir? Sağ ol, hər şey yaxşıdır, hər şey gözəl. Gəl, səndən söz soşmaq olar. Biz bu mərhumaya saat 4-də qaldıracaq da, hə? Yox, yox, 5-də, 5, saat 5-də. 5-də, hə? Mən özüm... Mən baxı, üzr istəyirəm, dönədirə. Olmaz ki, bunu 5-ə işləmiş dad qaldıraq. Yox, yox, 5-də, rovunu 5-də. Bu məclis davam... Başıma dönürəm, bir yə üzr istəyirəm. Olmaz ki, bunu heç olmasa 5-in yarısı qaldıraq da, nə olur? Yox da, yox, saat 5-də, bir saniyə, ora bura olmaz, 5! Bəlkə deyirəm, bu 5-ə qalmış dad iləyə qaldıraq. Ey, yox da, saat 5 deyirəm sənə, 5! Ya nə olar ki, elə saniyə bə saniyə danışsan ki, elə bir raket uçurdurur. Nə olar ki, mənim 5-də aparisim var da, əlimdə işim var da, vazir. Nə olar ki, mənə yola verəm də? Açat, bundan zəhləm gedir. Heç xoşum gəlmir də bundan. Sənə mən ondan çox hörmət edirəm. Sağ ol, Aqsaqqal, sağ ol. Həkim, heç sənə bilmir, başı zadı çıxmır. Aqsaqqal, eşitsən, sənə demək istəyirdim çoxdandır. Bir qulman doktor yoxdur. Mən ona səndən çox hörmət edirəm. Sağ ol, həlasın. Bax, cizliyim budur sənin, başın xarab. Sağ ol, sağ ol. Nəysə, sözüm onda deyil. Məclis davam edir, hamının əhval ruhiyyəsi gözəldir, qəşəngdir. Birazdan əhvalatlar danışacağım, həyatda olan əhvalatlar danışacağım sizə. Maraqlı, gülməli, məzəli. Allah rəhmət eləsin. Allah əcr versin. O stola semişka verin də, vermişsin, sonra gəl mənlə şikayət edirlər ki, bizim stola semişka verin, biz darıxırıq. Salam mələküm, xoş gəlmişsən. Sən ged orada otur, deyəcəm sana qulluq edəcəklər. Yedirəm, yeri yox orada. Akşi, bir dəqiqə. Yaslara Nəzarət Komitəsindən üçü etməlim. Gəlir tanı. Gəlmişəm, özüm gəlmişəm. Nəyə görə gəlmişəm? Bax, bu yastarda, əlinin yanına sən bircə dəqiqə. Yastarda verilən görürsəm, bax, yemək şəhəri görürsəm, halvasıdır, göyərtidir, yarıdır, pomidordur, aşıdır, ləzidir, tikəsidir, hamısı. Bunlar israfçılıq olduğuna görə bizdən mübarizə aparırıq. Hə, başa düşdüm, başa düşdüm, narahat olmayı. Sən kes orada otur, ya da o tərəf yaxşı, gel orada otur. İndi şirinə deyəcəm, sana aş verəcək, doğa verəcək, narahat olma, yeş, narahat olma, yaxşı. Sağa dəyəsən, mən dəyən çatmadı. Hələ o sizin o başda oturan molluya bax. Kəpənətdən oxuyun. Səni də cərməliyəcəm. Səni də cərməliyəcəm. Əlini yanına çal, hə? Əlini yanına çal. O mollanı cərməliyəsən də, hə? Onun üstündə pulu yoxdur. Onun şəklini tək. Göndər evinə bankamatla ödəsin də, hə? Pulu yoxdur. Sən nə qanmaz adamsan, hə? Sənin bu stilə, bunun başına, bunun stoykasına, bunun imicinə, bunun stilə, hə? Sən nə qanmaz adamsan, sən nə yekə baş adamsan? Mən sana nə deyirəm, sən mənə deyirsən. Ne üstlənmirsən, bunu bir baxışına bax, nə dərmırtlıyım, hə? Mən nə qarram, elə bil mən ölmüşəm, üstümək çıxırsan. Mən nə deyirsən, de, o boyda adam var, ged onu cərmələ, ölüb orada, ölüb xəbər də yoxdur, gedib ölüb. Deyərəm, yeyəbsiniz aş, deyəsən yox yeməmişik. Deyərəm aş, verirsiniz, deyəsən yox verməmişik. Mən icraçıyam, icra. Mənim məqsədim nədir? Allah rəhmət et, keç. Bir dəqiqə üzr istəyir, mənə də qulaq asla. Bayaqdan qışqırırsan. Bax, biz burada adam öldürməmişik, baş kəsməmişik, yüngülvarı yasımız düşüb. Eysan paylayırıq. Bax, sənin atan ölsə, gəlib camaatın qabağından yeməkləri yığarsan. Bəli! Yığarsan. Bəli! Ay, atan rəhmətli. Bu söhbəti qoyduq qıraq. İndi yüngülvarı Eysandır da. Ay kişi, ay qardaş, ay yoldaş, Allah rəhmət eləsin. Eşdirsən mi? Mənim məqsədim nədir? Mən qıraçıyam, mənə qanun çıxıb, qərar çıxıb ki, get,
Yaz mərasimlərində verilən, görürsən mi? Balıqıdır, lüləsidir, tükəsidir. Salam mələk. Balıqıdır, hə, bir dəqiqə. Balıqıdır, lüləsidir, tükəsidir. İsrafçılıq olmaz. Bunlar da bizim məqsədimiz nədir? Yığırıq, götürür, yaparıq kimsəsizlər evinə. Uşaqlar evinə. Kimsəsiz? Qocalar evinə. Bəli, olmaz. Sən bir dəqiqə gir içəri bax. Hamısı orada kimsəsizdir. Birinin atası köçüb Moskvadan adam. Salam Allah rəhmət eləsin. Keç, keç. Birinin anası qaçıb qoşulub mənim qonşu ilə kişi. Hamısı kimsəsizdir. Mana mı gəlirsən? Mana mı gəlir? Ay, mən körəm mi? Mən görmürəm mi? Burada oturulan maşınlar cipləri görmürdə. Köpürmə. Sən bu 200 manatı verim sənə. Keç yaşsa söhbətini bağla. Burada aş yoxdur. Sən sənin oğlanın yanında yeyib içəcəksən, yaşlayacaqsan boğazını. Keç. Mən söhbəti təkcəyirsən. Rüşvət yox, hörmət edirəm. Təbiyyətdən mənə elədiyin hörmət deyildimi? Təbiyyətdən mənə qoyduğun qiymət deyildimi? Sən nə qarırsan? Bax içəridə, burada nə qarır demək mənə rüşvət təklif edirsən sən. Lap çox hörmət edirəm də sənə, hörmət edirəm. Nəsə. Get. Gedirəm. Gedirəm. Ol, ölünün ruhunu şad olmaq üçün gedirəm. Bəlkə də səsin başına düşdü. Getməyinə gedirəm. Amma qayıdıb gələm. Görəm ki, həmin, bax burada verdiyiniz lülə, tikək, ehsan atıq yenə bolluq-bolluqluğuna qoyulub, yığıb aparacaq. Sənin burnuma iyi gəlir. Qonşu pişirib, o pişirib, hə? Biz aç deyilmiyik. Gedirəm. Get. Gedirəm. Get, qardaş, get. Allah kömək olsun. Gəlin köçün içəri, ehsan verilir. Gəlin köçün. Ay cəmaat, bunlar onsuz da sizə imkan verməyəcək burada yemək yiyəsiniz. Yavaş-yavaş, gizin-gizin, bir dənə qaradan, bir dənə şabalıqdan, bir dənə turşudan yiyin. Vurmaq, neş olmur, mən indi şərait yaratacağım üstə. Amma gizin-gizin, doldur safetkaya, əli və oyan-buyan. Şabalıqdan bir dənə gör, amma görən olmasın. Bunlar belədir də, icazə yoxdur da, mən şərait yaratacağım. Narahat olmuyor. İndi də deyirlər ki, mollalar yasda aş yeməsin. Başa düşmədim, biz nə ifəyəm, aş görməmişik. Bugün aş yeməsin, sabah deyəcəklər, diskotekaya getməsin. O birisi gün deyəcəklər, sigaret çəkməsin. Nə bilim, saytlara girməsin. Belə şey olar, ceyran keçir yolundan. Deyəcəklər, heç ona fit çalmaq da olmaz, nömrə vermək də olmaz. Həyatdır bu, belə həyat olar, olmaz. Hər şey insan ürəyindən keçən hərəkəti eləməlidir. Bir dəfə yaşayırıq, nə istəyirsiniz? Onu da eləyin. Mollanım, mən çox üzr istəyirəm. Bir sual vermək istəyirəm. Məndə mədədə pres problem var. Həkim deyir, hərdən bir 50 qram içməlisən. Siz nə məsləhət görürsünüz? Çox düzgün fikirdir. Elə mənim özümdə də elə bir xəstəlik var idi. Həkim mənə dedi ki, gündə 50 qram iç. Amma mən özümü saxlayıram, içmirəm. Bir ay yığılır 50 qram, 50 qram yığılır. Bir gündə otururam, bir iki pıtılkanı vururam. Oluram, yaşıma uyğun olmayan bir insan. Ağzıma gələn hərəkətləri eləyirəm. Ona söz atıram, buna alça atıram, alma atıram. Oluram, necə deyərlər, bambılı. Ala, alay Fəri, haradasın? 2 saat sən axtarım, 2 saat çıxmışam. Hə, mən axtarsan, tapmadım, mən tapmadım. Ala, neynisən burada? Hə, şey, kitab oxuyuram da, eşsən. Universitetə hazırlaşam, universitetə hazırlaşam. Ona görə kitab oxuyuram. Sağ ol, sən ala, git, semiçka, sitetsə kitab oxuyursan, hə? Onu çıxırmayın. Boy, bu, elə belə semiçka deyil. Bu semiçkanın tərkibində fizioterapiyoloji, sonra nə idi? Nanoteknoloji şeylər var, yəni molekullar var. Bu tərkibi adam beyinləşdirir. Nə var? Beyinlə. Əlatımlar, götür, birini verirəm sənə, götür. Çünki sənin başına gizli sənə bağla, ha? Semiçka, götür, biri bəsindir, birini götürdüm bəs. Əlatım, əlat. Dəli dələ. Verilişin sponsoru, Əlatımları. Bu boyaları qırqır. Kim şoşu buradadır? Kimlə dalaşırsan, nə olur? Mən zəng edirəm, çəkəyəcəm. Cəmaat baxın, gəlin. Şoşu qonağımızdır, smart boyaları, əhqab boyaları. Bax, şoşu. Karitsin. Bizim verilişin qonağısınız da, siz Karitsin. Qara əhqablar üçün yağışda, suda, qarda, hər yerdə smart əhqab boyaları istifadə edilmək olur. Gəl, buyur, bana bunlara verir sizə. Smart boyaları bir sən nədir? Qırğın, daş bidaniyə, nə bilim, qızla görüş, oyan. Bunu reklam eləməyə çalışırsan. Yox, şoşu, siz bizim qonağımızsınız, biz qabaqdan... Smart əhqabı boyalarının şovdur, biz şov yaradırıq. Şoşu müəllimi yola salırıq, şoşu qardaşımız çox sağ... Sən Allahına şükür elə ki, kameranın qabağındasın, yoxsa səndən başqa bir şey edəcəyəm, şu qabağını. Şoşu qardaşımız gedir, o hal-hazırda onu yola salırıq. Davam edirik, Smart əhqabı boyaları davam edir, mən növbəti. Verilişin sponsoru, Smart əhqabı təmizləyiciləri.
Aşıyanam. Ben de tuttum. Ay yemirəm mən aşıyanam. Buy. Buy, bu da geldi. Eşidirsən Şirin. Bunların hamısı aşı niyinə gəldi, eşidirsən? Şirin, ay gələ. Get otur orada, Şirin. Bunu aş ver, qoy altdan palit eləməsin. Anada aş! Aş var burada. Aş yoxdur. Hə, o söhbət. Palit elə. Söz vurmayı. Başa düşdüm, aş yoxdur, aş yoxdur. Mən sizə bir yaxdım burada. Mən sizə bir yaxdım demədim maşı yemin. Ehsan da aş verməyin. Xiyardır. Dedim demədim. Dedim demədim. O kişi kimdir? O kişi kimdir? Ağzını şişirdi. Nəfəs doluna baxın. Aş yersən mi? Aş yer o? O evdən gətirir, bankada. Hə, hər gün gedəndə gətirir, evdən çıxanda bankada. Evdən aş gətirir? Hə, yiyir. Ayqılma. Ayqılma. Aş yersən mi? Onu dişi kimi. Hə, xəstədir. Onun halı var aşımaya. Aş yersən. Aşıyanın balası ölsün. Hə, güldür, balası ölsün. Cəhmətli öldürür. Aç görüm ağzını. Səni bir dəqiqə nəfəs yolunu yoxlayacağım. Səni nəfəs yolunu yoxlayacağım. Görüm aş yersən, yoxsa yemirsən. Mən sizdən üzr istəyirəm. Mən bir damcı yemişəm, hiç çıxılan. Sənin canın üçün zarülü olam, əmin mən zarülü olam. Səni buradan birbaşa ekspertiza yaparacağım. Mənə bir nəfəs ver, görüm bura. Mən bir də kömək edin, deyə. Nəfəs ver, yemişəm, nəfəs ver. Möhkəm. Nəfəs ver, deyirəm. Biraz da möhkəm. Zaqqımın zıqqımın olsun. 12% aşı yemişsən. Boğazında qalsın. Deyirəm yeyirsən. Yemiyib, o dünən yeyir. Hə, aldın. Aya, indi burdan durursan, səni götürürəm. Aparıram ekspertizaya. Buyur. Ekspert həkim girer nəfəs yoluna. Ağzını açır, yoxlur. Ekspert nərək versə, ondan sonra hamısı başınıza oynatacağım. Dur, çıkamamam. Dur, düş qabağıma bir başı ekspertizəyə. Çıkamamam. Əlün güç sal. Oturmuşdunuz da bir aşdan zaten yiyelim. Bana gezirsin. Yani bir başa ekspertizaya aparım. Mən sizə derim sana. Ay, bol bol. Kıvır. Tamam, hadi şu kabağıma. Düş kabağıma. Kabağıma. Bu ünəyə durun, paratka dağılır, dağılır! Gəliblər! Nə yatmağa? Gəliblər! 547 üstə gəlib, 363 kilo dana əti, dana əti. Dana. Kim gəlir, nə gəlir? Dana, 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 nə bir şey, yaslara nəzarət komitəsindən gəliblər. Deyir, yemək vermək olmaz avala. Qırğındır bayaqdan da, zırmaq, zırmaq. Nəfər yəni vermək olmaz? Olmaz da. Hə, denə cəhamat yasa bəs nəyə gəlir? Yemək yeməyə gəlir. Da indi ev ac getsin. Hə, sən bəs ona nəyə qoymuşsun? Ay, apar 200 manat bas divlərdə denə nə? Davay basın bayrağı. Vermişəm 200-də uzatdım, 300-də uzatdım. Götürmür. Deyirəm rüşvət versən. Dururuz bəy, deyir rüşvət verirsən. Bu da yaxşıdır. Elə pul verənlər, hə, denən ki, ay kişi yasdı, ehsan veririk. Bas divinə yola sal. Dur, dur. Görürsən Şəmiyyə, mən deyirəm, mənə qulaq asımda aç şey deyir ki, yeməklər aparıcı uşaqlar evinə. Durun, qurbanım, uşaqlar evinə. Nə qalışlar bu? Dur, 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 əgəl. Kimdə o? Durun, durun, sən mənə... Harcadılar, hə? Burada kim? Sən bizi tutdurarsan. Bir müşfə. Sən nəyə qoymuşsun? Çox su qaqaş sütdü yaza, düşmənlər sattı yaza, başınlarda battı yaza, başınlarda battı. Ah, aş olmaz, dolma olmaz. Mən də bir yazıq zamanın cibinə dolma doldurmuşam, aş doldurmuşam, qaralar belə. Ay, nətər yan olmaz, nətər yan olmaz, hə? Bax, cəhamat yasda yemək yeməsin, nə qalsın, hə? Ay, rahat rahat yeyin, hə, qorxmayın. Çıxar, çıxar, o cibindəkiləri çıxar, rahat rahat yeyə. Bu nə də, qoymayacaqlar, biz bir kiçə çörəyimizi qazanaq. Hə, eşdirsən mi sən məni? Durursan palatkanın ağzında. Binokanı? Burada belimdə. Tutursan binokla. Gördün tinindən çıxdı, bir dənə kəminə şüşə. Mən xəbər edirəm. Ağ maşındır. Belə kim gəlib gedir. Yaxşı, gəl. Davam, gəl. Davam. Nə şüşə, belə şey olar ha. Bir nəzarət elə də. Mən başım qarışıb, bir sən nəzarət elə. Hə, mən ofisdə bütün günü planlayıram. Mən nə qayıram ha? Ay. Ha. Dur kim gəlir bura? Vay. Salam eləyirəm. Rəşad Dağlı deyil mi? Hə, salam eləyirəm. Git fəlakəti niyə yanında oturubsan sən? Bu bayaqdan hər yerə burnunu soxur. Durğuzarsan onu. Durğuzarsan. Rahat rahat yeməyinizi yeyin. Narahat olmayın. Vay. Şüşə. Haycan. O yolda gələndə ideyalar demişdim mən sənə. Ay sağ ol. Yığ indi bu dəqiqə Bəhruzu yığ. Yığ Bəhruzu. Alo. Nə oldu ay Bəhruz?
Vasyo geyindiribsən. Götür gəl palatkaya. Ey götür gəl onun sünnet toyunu eləyirik burada. Davay, davay. Sən, şöşür. Haycan. Bunu da götürürsən kırmızı lentişkiyi. Qaranı çıxarırsan kırmızını bağlıyorsan oraya. Tam bakıram oraya. Hanga da ideya yaşayan edin. Yaşadı Mirxanı gözlü. Yaşdı, yaşdı. Yaxşı qıdrı yaman, yaxşı yaman fərq eləm. Mən sözlüm əgər yanmasallı yələnkaram fərq eləm. Yuxarıdan baxırsansa İraq, İran fərq eləm. Tən yuxarıdan baxanda aşağıda çox şey görün. Tən yuxarıdan baxırsansa... Yaxşı qıdrı yaman, qovumun yasırdı. Bu nədir o, meyxan desin, baltalı yalmamızı. Lazım bir aksakal, bir aksakal, aksakal. Davam elə, davam elə, narahat olun. Vay, gəlirlər! Gəlirlər! Bitdim, yirdim, etmə imkan olmayır. Sən deyəndə xididatlar meydana heyran olmayır. Məclisə 10 nəfər gəlir, əntiqə meydan olmayır. Hələ ki Rəşad Dağlı gəlir, sınaqda çox şey göründü. Hələ ki Rəşad Dağlı gəlir, sınaqda çox şey göründü. Hitmi biraz qabağa verir, qabaqda çox şey göründü. Saxlayın, deyilmədim sizə, yaz saxlayın, saxlayın yasa, son qoyun bu yasa. Bəs bana deyirsiniz ki, qutardı, yemək, içmək, ehsan vermək, və bu nədir? Nədir bu oyun? Nədir bu oyun? Mən dağıdım buraları, döküm. Nədir bu oyun burada göstərdiniz? Nə oynayın? Görmürsən köşür, bəs, nə yasa, nə danışırsan, sənə başı xarab ola bə. Bu boyda kişinin kiçik toyudur, burada meyxanası gəlib, bizim qardaşımız gəlib, zahmat deyəni burada. Bura şahtarız olmu? Mən səni toylarda görürəm, şartıqlarda görürəm. Nədə çıtmıq vurursan burada, yastan da çıtmıq olur. Yastır! Səsin açma, başqa deyən görmə. Bura baxan kişi. Görmürsən, biz burada uşağa sünnet toy eləyirik. Nə gəlmirsən, yaz, yaz, çatmıq, yaz. Yəni, qulan az. Mən sahnı zəfə deyirəm. Buradan gedirəm, yeməkləri də yığ aparırım. Hara aparırım? Haydın oldu mu? Yığışdırın yeməkləri. Yığışdırın, yığışdırın yeməkləri. Yığışdırın yeməkləri deyirəm. Yığışdırın yeməkləri deyirəm. Hara yığır, hə? Şöşü, gedək baxaq görək bu həqiqətən də uşaq evinə gedir, yoxsa yox. O uşaq evinə aparmasa mən onu baxaq. Yığışdır, o köçü yığışdır onu. Yığışdır onu, gəl oxuma. Köşü, nə tərdə boşaldır, hə? Ay, bu doğrudan da uşaq evinə gətirib, hə, yeməkləri? Ay, hə, hə. İda, hə. Yasda o acqarınları doydurmaqdansa, hə. Gətirib, bax, belə savab qazanmaq ondan yaxşı idi. Ay, küyə, bunu biz özümüz eləyəməzdik. Bə, bəlkə də deyirdin də mənə. Bə, ondan qabağa düşərdik biz. Gəl, gəl. Bozbaşım dadım, çox damağa dəyib. Hər dəfə süfrədə yeri görünüm. Əz onu bük lavaşa, bozbaş eşkinlə yaşayım. Çox qulağa deyib, həm şəmi, həm şöşü bunu düşünür. Getsə də o haraya, Türkiyəyə, Dubaya, sonra yenə Bakıya, vətənə qayıdır. Var, şəmi, şöşü, şirin hərə, fəlakəti özündə aqsaqqalda. Hər dəfə bozbaş pikçər sizə, gülməli, baxmalı, nəsə gətirir.